سلام علیکم بیادیم فیت باز اونا چلا خوش خمات ماجا تبریک خواهی خست داره استوامی فقط من بگم بیرین اوفی بی بازاقه تشیفی قون سر سمارا تکامز ایل بری اشتر بیان تبریک هیت کلی قزلار نامندن قلی بی سمیت ورمش اتار نامندن تبریکیمز یوولان نامندن تبریکیمز آقامزغا ازاق ممتلیمز ایلاغم ینگامز بیلن خوش اقات دیگر فزیتانی باقتن سو بوغای یزگه کلی بگیلیر همی شخانه دانشنده توی خانه و میخمال لگه تولا بول اوزن اونا تکه تبریکیمز لغان بلا خطو بسن عمر اشتران زاق بسن Yeni işlerinizde olmayan muvaffakiyet etkilep kalalımız. Tebrikimiz koşak katlarımız ve bu kadar hakkında bugün gerçekten bir söz olalım. Təbrikləyimiz. Xudayım, yəqin yaşını ömürlü, uzaqlı, baxlı qayət keçirgən. Təbrikləyiz. Təbrikləyimi nə bəl? Uçadan, söyləyəm. Baca təbrikləyim, 100 yaşlılara çalışmışdı. Kim qartaysın, fitub oturmaq nəsib etsin. Olcuğu çimənsə qoyuşuyla, təbrikləyim. Oradakı təbrikləyimiz, əkəmə kim qartay, balaçanın tarahatı qorun. Bu varək bozun. Təbrikləyimiz, tuğan küllərlən çiçə. Yüzlerine kırsın. Bana başın uçtu.
Kasımımız üstü basan paşa kardayız. Мұрат әке, туған күндеріңіз
Səhərə bilən din yaşaşıb, ballarımızın rahatını görüb, yürürə istəsə qalaya. Manat, bu qaldım ilə təbrikliyiniz, dayınızgə çıxqaysan, ballarımızın rahatını görgəysən, toy deyib yürürə görgəysən, xudayım. Bəlçə hədəm təbrikliyinizinə oxuşqa qırdı. Мұраттың құрылған күніне мына кеп отырған әкемнің сәйрімінен қошақ қарсын, мына жұ балаларының яқшы күнлерін бірге көрсін, қызларының мына оқушыға кіріп отырғаны мен тәбрік тілеймін. Шәһәм уақыт яқшы күн деп келейік. Дайым жұ бірдей күліп ойнап жүрсін. Təbrikliyim mən toğan qınım günəm. Şun səyərə bilən qoşa qardayıb, baxaların rəxətini qorub ürgəsilər. Kelin alıb, atıq suyub, atıq çoğluqların, aslan toylarını bizə təbrikləb kelib oturuş bizə rəgə nəsib etkəy xuday. Oğub ikisilər nəmşələriniz qəyir olaz, küçü qovat diləyimə. Həm mən, baxlıq olun, bayramdan qutlu olsun. Səyərəfə təbrikliyim mən, həmişəm. Oynar gülü bir ülkeyizler. Barışın ay təbrikliyim mən. Mətəkət olan qonusu dəyət təbrikliyim. Xudayım Ayban bilən din qardaşı prezidentlərimizin rəxadını qoyurum. Xudayım xacı ana, xacı ata bulmuş nəsib etsin. Axtlıyım mən. Rəhmət, Ayban bilən cəbatlısın. Şu daim təbrikliyim mən, tuğan günlərimlə 100 yaşlar arasın, ticəmlə qoşa qarıb, fərzəndlərimin rəxətini qorusun. Şu yaxşı tələklərlə qoşulamız, baxdırıyımız. Təbrikliyim mən, bəlçinay. Şu oxuş yüzmalarından ötürüb, pütürgən toylarımızdan oturmayız, xudayım, həmləmiz. Gəlin, təbrikliyim mən, tuğan günlərimlə, apam bilən. Бақтылы болғай, әмейді жүйт ойнап күліп, өмір күлі көп болғай. Дайым 100 жасылар қақырсын, тәбрікліңіз. Тәбрікліңіз, дайым 100 жас ашықсын. Тәбрікліңіз. Təbrikliyim mən, Zilan Xoşqınlan, Qılı Yaşıq Zarpılsın, Zədəsi Vəfşilə, Bakırlarada oxumuşsa qız bulsun. Təbrikliyimiz, Əyətən burada təqəmiyyət qoyarız, komandam sizgə. Gəlin qəndə, özünüz əmrə qoz yaşına keçdik. Kəgə mehman var, qədər təqəmiyyət qədər təqəmiyyət qədər təqəmiyyət qədər təqəmiyyət qədər təqəmiyyət qədər təqəmiyyət qədər Uzaq ömür diləyəm, əlimizdə şöpəqələr, çağalarım əlində çağıb olay, dayım. Oynaq qılıb yerə örmət nəsib etsən. Dayım, sizlərdikində həm bu vaxt yaxşı qınımız qəbarıq, dayım. Ümidə qızım, muhaq adından təbrikliyəm dedəsini. Bərçaydan təbrikliyəm, uşaq qırgələrindən, dayım, əlimizdə çağıb olay, dayım. Ümidəyəm, həm vaxt yaxşı qında çürəşə örük. Yeah.
Oh,
Şehir ürün orada
Murat tuğal bilen kutlu kosyam bile. Koşka ismine koşa kartayıp bilen. Ağay tuğalar elbise sağ selamet verin bilen. Bilen bayram yağız kutlu bilen kutlu bilen. Şehir ıska olmadı. Rahmet eylesin. Toy toyla başka bayram bayramlar. Başka şimdi. Yılda yılda kutlu boynap, her başı sen bağırıp kutlu boynap getirir Hıdayım. Mına mustaqıllık bayramına, tuğulğan tümde, mına kızımızın oku uğa kırganı bağlan, hemen su kutlu boğaydı. Onda işinler. Yaşın gızı.